Hazırda FETÖ terror təşkilatına üzv olmaqda ittiham edilən azərbaycanlı iş adamı Mübariz Mənsimovun məhkəməsi keçirilir. Bu barədə iş adamının köməkçisi Fidan Quliyeva öz Facebook hesabında məlumat verib. Xatırladaq ki, martın 3-də İstanbul Cumhuriyyət Baş Prokurorluğu Mübariz Mənsimovun məhkəmə nəzarəti altında sərbəst buraxılmasını istəyib. Məhkəmənin gəldiyi mərhələ göz önünə alınaraq, müttəhəmin cinayətə görə nəzərdə tutulan veriləcək cəzanın müddəti, şübhəli şəxsin həbsdə keçirdiyi vaxt, həbs qəti imkan tədbiri olduğu üçün bu mərhələdə məhkəmə nəzarətinin mümkünlüyü nəzərə alınaraq, müttəhim başqa cinayətə görə mühakimə olunmursa və ya həbs olunmursa azadlığa çıxa bilər. Cəza ancaq yaşayış yerini və ölkəni tərk etməməklə azadlıqla əvəz oluna bilər.